Dostlar, deməli, mən Zamin Qarayevlə bağlı istəyirəm qısa deyim sizə. Zamin bəy efirdən qabaq mənə zəng edib, mənə iradları var. İstəyirəm o iradları nəsin gözünün qabağında tək adasın desin ki, biz İləm Əliyevin əleyhinə yanlış danışırıq, düz danışmırıq. O Heydər Əliyevi sevir, təbii ki, onun hüququdur. Heç kəsi kimsə sevməkdən sən qadağan edə bilməzsən. Və Zamin bəy hesab edir ki, ölkədə baş verən bu hadisələrə görə bizim İləm Əliyevin ünvanına səsləndirdiyimiz tənqidlər əsassızdır və ədalətsizdir. Buyurun Zamin bəy, söz sizdə. Buyurun, söz sizdə. Qurban mənim səsim qırıla gəldi. Tam sözünüzün axırını başa düşə bilmədim, amma əvvəlində aydın oldu ki, belə başa düşdüm ki, mənim sizə dünən bildirdiyim iradları burada təkrar etməyim. Deməli, mən əsas nə ilə bağlı sizə zəng vurdum, səs atmışdım. Hansı ki, sizin hazırda üzərində işlədiyiniz bu xalq. Zamin bəy, Zamin bəy, bir dəyərli bir şey deyim mən. Bəri başdan deyim, şərtimizi biləsiniz. Sizin mənə atdığınız səs bizim öz aramızda olan şeydir. Mən sizi bugün dəvət eləmişəm şərtimizlə ki, siz İləm Əliyevi müdafiə eləmək üçün çıxmış seyfiyə. Ona yoxsa burada başqa adamların adını hallandırmaq, hansısa kanal adını hallandırmaq, o andan mən sizə ayıracağım efirdən, indən deyin bilərsiniz. Bizim efir kimisə müzakirəsi üçün deyil. Mən sizə dəvət eləmişəm ki, siz deyirsiniz ki, biz İləm Əliyevin əleyhinə yanlış iş aparırıq, buyurun sözünüzü deyin. Səsiniz qırılır, Qurban müəllim. Tam başa düşə bilmədim yəqin, amma bir söz deyim. Yəni, mən bura qoşulmaq səbəbim, siz dünən dediniz ki, mən ifadələrimdən sonra sizə bildirim. Dediniz ki, qoşula bilərsiniz efirə, dedim, bəli, qoşula bilərəm. Burada qaldı ölkə rəhbərinin tərəfini saxlamağa. Mən düşünürəm ki, ölkə rəhbərinin heç nə, yəni bizim kimi şəxslərin və yaxud da kimlərinsə yəni, vəkilliyinə ehtiyacı da yoxdur. Mən sadəcə olaraq, yəni deyirsiniz ki, belə bir qayda yoxdur da sizdə. Mən o dünən narazılığımı ifadə elədim bu xalq parlamenti ilə bağlı məsələlərdə, yəni xalqın sözünü deyəcək şəxs barəsində. Yox, xalq parlamenti ilə bağlı fikir deyə bilərsiniz, amma özü burada olmayan adam haqqında danışmaq, mənə o ehtiyac deyil. Yəni, siz burada nə mənim məndən çox istəyə bilərsiniz ki, güya kiminsə, mənim kimdənsə güya nə bilim, qoyarsınız, ehtiyac yox. Siz, mən dəvət eləmişəm, sizin İləm Əliyev haqqında bizim apardığımız siyasətin yanlışlığı ilə bağlı fikirlərinizi xalqla bölüşəsiniz. Buyurun. Yəni, burada adamlar adını çəkib, hansısa kanal belə dedi, frankəs belə dedi, bunlara ehtiyac yox bizə. Yox, siz nə tərəf? Buyurun. Qurban müəllim, ehtiyac yox deyəndə mən belə düşünürəm ki, indi düzdür, siz dediniz, sizin kanalınızın qurallarından mən zid qırağa da çıxa bilmərəm. Amma yəni, onu da bildirmək istəyirəm ki, mənim narazılığım ondadır ki, sizin bu yaratmaq istəyində olduğunuz xalq parlamentinin təhsilçiləri olaraq orada yer alan şəxslər onların yəni nəinki bizim xalqın sözünü deyə biləcək, hətta öz ətrafının, öz yaxınlarının sözünü, haqqını qorumağa belə cəsarət olmayan şəxslərdir. Onları yəni mən belə dedim ki, sizə dünən o xalqa sırmaq lazım deyil. Zamin bəy, sizə internet donub deyəsən. Alo. Zamin bəyin internetində zəifliyi var, səs də deyəsən zəifdir. Mənim internetimdən düşünürəm. Sizdə internet zəifdir, Zamin bəy. Nəyə belədir? Yox, başqa bir vaxt əlaqə saxlayarıq. Başqa bir əlaqə saxlayarıq. Çox təəssüf ki, alınmadı Zamin bəyin söhbətimiz. Zamin bəy, dostlar, dünənlərə mən deyim ki, bir ətraflı söhbət elədik. Zamin bəy bizim xalq parlamenti ilə bağlı özünə məxsus fikirləri var. Hesab edir ki, biz yanlış yoldayıq. Bu parlament təsis edən adamlar onun tərəfindən müştərək qiymətləndirilir. Onun haqqıdır, hüququdur. Adam hesab edir ki, İləm Əliyev yaxşı prezidentdir, düz iş görür, düz hərəkət edir və onu sevir. Mən ona bu sevgisində də uğurlar arzulayıram. Amma eyni zamanda polislə bağlı Zamin bəyin özünə məxsus fikirləri var. Biz polislər haqqında haqsız sözlər deyilir, fikirlər bildiririk. Amma siz bu səslər ki var. Bu səslər
Azərbaycan qadının, qızının, uşağının bağırtılarıdır. Azərbaycan xalqının namus, qeyrət səsidir bu səslər. Bunu bayırdan Azərbaycan polisinə. Dostlar, deməli bu 15 yaşlı uşaqlara söylənən söyüşlər bütövlükdə Azərbaycan xalqının ünvanında olan söyüşlərdir. Burada edilən bütün hərəkətlər Azərbaycan xalqının ləyaqətinə qarşı yönelən hərəkətlərdir. Bunu edən Azərbaycan polisidir. Bizim hörmətli Zamiq Qarayev də dediyinə görə polis akademiyasını bitiribdir. Bu da yəqin ki polisdir. Bilməm, işdə işləmir deyə bilmərəm. Əgər o akademiyada bunlara Azərbaycan xalqı ilə belə rəftar etməyi öyrədirlərsə, vay bu polisin və Azərbaycan xalqının halına. Deyəsən, Zamin bəy görək cəhdiliyi qoşulmağa. Zamin bəy, sizin internetinizdə nəsə problem var? Bəli, olmurdu heç vaxt. İndi bu nəsə belə oldu. Görürsünüz da, kimləsə görür ha. Va, nazirlikdə bilirlər ki, bu rabitə nazirində. Siz deyəsən, İlham Əliyevin tərəfdarısınız, sizin danışmağınıza mani olurlar. Bax, rey. Demək, orada da İlham Əliyevi istəməyənlər var. Ki verirsiniz? Ola bilər, yəni bu rabitə texnologiya naziri dediniz. 100 var, yəni, 100 var. Ola bilər ki, orada istəmək yox, nəsə bir texniki nasazlıq yaranmış. Ola bilər, 100 var, ola istəmirlər, siz İlham Əliyevi müdafiə edəsiniz. Deməli, Zamin bəy, bax siz akademiyanın oxumusunda polisi. Bir dənə qulaq asın bu səslərə zəhmət olmasa görün. Azərbaycan post görün, neyin deyir? Zamin bəy, bu bəyərçin eşitdiyiniz uşağın birinin 9 yaş və qız uşağıdır, birinin 15 yaşı var. Onlar bəyərdən sizin ki, kimi Azərbaycan polisləridir, baxın. Zamin bəy, söhüşləri eşidirsiniz? Eşidirəm, qurban müəllim. Onlar bir dənə sürəndə fikir bildirim bununla bağlı. Birinci növbədə mən Azərbaycan polisini təmsil edəmirəm hazırda. Yəni, Azərbaycan polisini... Eşidir söhüşləri? Eşiddim. Yəni, mən sizə bildirim ki, indi bu... Siz polisi müdafiə edirsiniz də, deyirsiniz ki, polis belə bir şəhiddir, qəhrəman nədir? Yəni, deyim də, qurban müəllim, hər bir qurumda, hər bir ölkədə, hər bir dövlətin həm polis orqanlarında, həm digər xidmətlərində mümkünsüzdür ki, neqativ hallar baş verməsin. Bu da aydındır, bax, buradan da və digər sizin yayımladığınız bəzi polis xidmətində olan neqativ halların baş verməsi. Bəs yaxşı, onu da niyə ifadə eləmirsiniz ki, bir il ərzində hər il nə qədər neqativ hallara yol verdiyinə görə polis xidmətindən, polis nazirliyi həmin xidmət rəhbəri tərəfindən, xidmətdən xaric olunan çox sayılı əməkdaşlar da mövcud. Məsələn, indi mən buna siyahı ilə deyə bilmərəm, rəqəmlərlə görsələ bilmərəm. Sadəcə olaraq faktlar var. Onda mən sizə yadda sarım, sual verim, siz bəlkə də yaddaşıq təzəlin deyil. Sumqayıtda günahsız xəstə adamı döyüb öldürdülər. Nə tədbir görüldü? Siz haradan bilirsiniz ki, onu döyüb öldürdülər? Mən bilmirəm, onu tüm dünya bilir. Dünyanın gözünün qabağında baş verir. Harada gözünün qabağını? Var görüntülər, faktlar. Əlbəttə, siz baxmamışsınız, izləməmişsiniz. Xeyr, mən elə bir faktor rast gəlməmişəm ki, sizin vətəndaşı döyüb öldürməyə. Deyin bilərsiniz, yəqin izləməmişsiniz siz. YouTube-da da var,
Bizim efirdə bunu səsləndirmişik. Deməli, gəlirlər kafedə oturmuşaq, biri xəstədir. Bir qardaş gəlir, görür ki, onun qardaşını da alçaldır, polisini deyir. Qardaşı etiraz edir ki, ayıbdır, nə edirsiniz? Sonradan da Sumqayıt polisinə dansa da, ortağa kadrlar çıxdı ki, döyə-döyə apardılar Sumqayıt polisini, döyüldürdü, öldürdülər. Tədbir görüldü mü, görülmədi. Gədə bəy də siz gördünüz mü, sizin ananız yaşda qadının gözünə, xəstə qadının gözünə qaz sıxdı polis. Tədbir görüldü mü? Görülmədi. Onda bak, siz deyəsiniz. Siz nə bilirsiniz, sizə görülməyik, qurban məllim? Hə? Deyil, görülsə deyil. Bilirəm, dəmə adamın yerində də ki, rəhmətin oğlu tədbir görülsəydi, tədbir görərdilər, nazir çıxardı, vilayət heybəzov ixfirə deyərdi ki, hörmətli xalqım, Gədəbəy də anası yaşda bir qadının gözünə qaz sıxıb, Azərbaycan qadını təhqir etdiyinə görə, polislə yaraşmayan davranışlar səgilədiyinə görə, filan kəsi işdən azad etdim. Hamı edərs olsun. Dedi mi, demədi. Sumqayıtdır, vəhşiz əslində. Ona görə onu mən işdən azad edirəm və həbs elətdirdim. Dedi mi, demədi. Deyibsə deyin, verin efirə. Sizdən də üzr istəyək ki, siz deyilmişsiniz, biz bunu yalanla görməmişik. Olmur belə şey. Qurban müəllim. Bəli. Mən sizə bildirim ki, sizin hazırda da yaşadığınız və gündəlik də yəni tərif etdiyiniz bu Avropa şəhərləri, ölkələrindən başda da elə Amerika Birləşmiş Ştatları olmağını polis orada mütəmadi olaraq bəlkə də mindən artıq şəxsləri qətlə yetirir. Biz bunların, onların da qətlə yetirən polislərin cəzalandırmağı barəsində çıxıb hansısa bir dövlət naziri orada, daxili işlər naziri, çıxıb mətbuata, cəmaata, mətbuat vasitəsi ilə demir ki, həmin polis əməkdaşı... Yox, yox, sizin səhvin, hayır, Zamin bəy. Zamin bəy, siz elə bu döndə yaşamırsınız, siz nə danışırsınız? Burada bir polis, Fransada dünyanın göz qabağında olub bu şeylər, tutub başda döydülər sürcünü, həmin gecə daxışdan çıxdı efirə, adı ilə, soyadı ilə işdən çıxartdıq, soxda içəriyə. Nə danışırsınız? Və nəinki cəzalandırdılar, həm də üz istədilər öz xalqlarından ki, üz istəyirik, bir dən polisdən gəlir bir dəqiqə. Alo. Alo, salam Qurban bəy. Salam eləşim, bu nefirdəsiniz? Danışan polis orqanlarını işləmiş adamdır, buyurun. Zamin bəy, mən siz salamlayıram və açıqım deyim, mən çox belə bugünkü gün xoşbəxtəm ki, bir dənə polis işçisi heç olmasa, üzr istəyirəm, kişilik tapıb, çıxıb bu efirə, öz deməli münasibətini bildirir. Mən sizə öz təşəkkürümü bildirəm, sağ olun. Zamin bəy, üzr istəyirəm. İcazə verməsə bir dəqiqə sual edin. Siz hansı vəzifədə işləyirsiniz? Mən yol polisində. Yol polisindəyəm. Yol polisində. Çox gözəl. Rütbəz nədir? Polis baş leytenant rütbəsi ilə xidmətdən xaric edilmişəm. Polis baş leytenantı kimi xidmətdən xaric edilib öz ərzəsinə görə. Hə, oldu, başa düşdü. Zamin bəy, xayiş edən bir dənə sualına, simbol akademiya qutarmışsınız, yəni Ali Sabadız var, düz deyirəm. Bəli. Özə bir dənə deyir Ali Sabadız. Hər halda akademiya qutaran Ali Sabadı alıb, jurisprudensiya, hüquq şünası. Bəli. Xayiş edən mən sualına cavab verim, polis işçisi nə vaxt və hansı əsaslarla, əlində olan əsaslarla mən o üç dənə şahid idi, şəhid idi, görək ki, şəhid idi ya, o üç dənə polis. Mən də o şəhid səhələbirəm. Mən də keçmiş polis işçiyəm, 33 il polisdə işləmişəm. Sözün altı polisdə yox, milisdə. Və xoşbaxtım ki, mən milisdə işləmişəm. Mən xalqı qorumuşam, baxmayaraq ki, o hansı xalqı, Azərbaycan xalqıdır, Gürcü xalqıdır, harada işləmişəm, o qanunu qaydaya deməli əmr etmişəm. Və iki il polisdə işləmişəm. Düzdürsəm, zəhləm getdi mən polisdən. Çünki polis xalqı yox, dövlətləri müdafiə edir. Bu mənim şəxsi fikrimdir, ola biz ki, razılaşmayacaq. Polis dövlətləri müdafiə edir. Şəhidlik tab edən polisləri hansı əsasına bir hüquşunas olaraq? Onların əldində əsas olmalı idi ki, onlar gecə vaxtı, saat 2 idi, necə idi? Saat 4-də. Hansı əsasına onlar ora girə bilərdilər? Yəni,
Nəyəm ki, onları deyim, mən bildim siz nə demək istəyirsiniz. Siz yəni məhkəmə orderin olub olmadığını deyirsiniz, yəqin onu nəzərdə tutursunuz. Yəni siz bəs biz hardan bilək ki, həmin vaxtı elə məhkəmə orderi olmayıb onların əlində ora daxil olmağa və həmin cinayətkara təhsil edilmək. Mən sizə bir cinayət istintaq ibarəsinin rəisi kimi bəli. Onun üçün işləmişəm. Müstəntiq işləmişəm 91-ci ildən pensiyaya qədər. Demək istəyirəm ki, deməli, oper uqanlama üçün Rusca deyirəm. Azərbaycan da nədir ona qurban bəyər? Saha müvəkkili, əməliyyat müvəkkili. Müstəntiq heç vaxt gedib cinayətkara tutmur. Deməli, bir neçə əsas var ki, sən deməli, mülkə ayaq basasan. Çünki mülk elə şeydir ki, buna qorunur da qanunla, dövlətlə. Heç ki üçün mənzilinizdə mən gəlib polis formasında girə bilmərəm. Mən girə bilərəm ki, siz mənə icazə verirsiniz, bu bir. İcazə vermirsiniz, mən ora girə bilmirsiniz. Mən gələk gedim, orda alıb. Və yaxud üç ki, bəs nə bilirsiniz, orda olub olmayıb. Əgər orda olubsa, olubsa. Müstəntik, orada söhbət gedirdi ki, deyək ki, o axtarışda olub. O aeroportu keçdi, onun nə bilim haranı keçdi. Və necə oldu, axtarış deyil, onu saxlamadılar. Azərbaycanda ya. Sual verinizdə necə ola bilər? Mən belə baxıram, Zamin bəyin xəbəri yoxdur bu işlərdən. Zamin bəyin... İkinci məsələ, ya əgər müdafiə edirsə, bu axıracaq müdafiə edirsin. Qurban bəy. Yox, xəbəri yoxdur, Zamin bəyin xəbəri yoxdur. Zamin bəy, mən belə indi hüquqçudan təhsil alsa da, hüquqdan deyəsə xəbəri yoxdur. Zamin bəy gözə bilmədir ki... Onlara bizim polislərin vəziyyəti bu gündədir. Pulla oxuyurlar. Zamin bəyə bilmirəm. Bu söz ona çatmır. Başqalardan söhbət gedir. İkincisi məsələ, deməli, order olmalıdır. Ya da ki, polis işçi bilməlidir ki, orada cinayətkar gizlənir. Özlə, veç ki, aslanmıyor olmalıdır, bilməlidir. Mənə filankəs dedi, yox, Orada konkret subut əsas olmalıdır ki, 100% ki, çünki mən xalqın evinə, mülkinə girirəm. O, elə şey olmaz. Deməli, orda varırsa, müstəntiqə qaldırıb ordunu götürməliydilər. İkincisi, əgər onlar qurudan da bilirdilər ki, hansı bir əsaslarla oradan cinayətkar gizlənir. Bu, absurdur, çünki aeroportu keçə bunu saxlamayıblar. Deməli, heç nə yoxdur. Qardaş, o tarixlər bəllidir sizə, giriş-çıxış tarixləri, onu xarşı ilə bildirin də. Deyin, görün, nə vaxt daxil olubdu aeroportdan və hansı ərabi, onları deyin biz də bilək də, zəhmət olmasa. Qardaş, əgər insanı axtarışa verirlərsə, bəli. Həmin oxunuz, deməli, bütün pasta o telegrafa alet qoyulur, telefonlara. Əgər bildin, bir dəqiqə, necə aramış olmalıdır bu akademik Yox, əkin nə hüquqşünas, rəhmətdən oldu, hüquq diplomu olan hər adam hüquqşünas deyil. Zamin bəy, bilmir ki... Hüquqşünaslıq, mənə orada hüquqşünas oxuyanda mədisini öyrətdilər. Biz də öyrədirik ki, qanunları bacarasız, oxuyasız, hansı istədiyiz qanunları, yəni düz başa düşəsiniz. Qardaş, qanun oxumusun. Qanun profesor məcəllərini oxuyub, hər şeyi öyrənə bilər. Orada hər şey yazılır. Ha, bax, nə var? Oy, bax, ona görə, Zamin bəy, mən, əgər siz işləmirsinizsə da polisdə, onda bir dəqiqə, sual, mən şüxu bunları müdafiə edirsiniz. İzahim, birinci növbədə mən bura qoşulmağımın səbəbi, indi Qurban müəllim burada düz danışmadır əvvəldən. Çünki bizim danışığımız başqa cür oldu. İndi Qurban müəllim deyir ki, burada siz ad çəkməyin, mən bura polisi qorumaq üçün çıxmamışam birinci növbədə. Siz demədiniz ki, mən ilhamı müdafiə eləmək üçün çıxıram efirə. Mən dedim, Qurban müəllim, siz məni dəvət elədiniz, mən sizə fikir bildirdim ki, xalqa... Sən İləməliyə müdafiə eləmək istəmirsən, başa düşməndim. İləməliyə müdafiə eləmək istəmirsən, sən? Mən İlham Əliyev yox, mən haqqı müdafiə eləmək istəyirəm. Bəli, o cümlədən də dövlət rəhbərinin haqqı olduğu sizin onlara qərəzli münasibət görsətməyinizin əleyhinə. Bəli, bunu mən dəvət elədim ki, qərəzimi xalqa deyil. Hə, qardaş, nəyə səhv edirəm, onu da. Biz sənə bir nəyə səhv demişəm. İmkan verin sizə. Üzvət verin, sağ olun, çox sağ olun. Bir dəqiqə, çox sağ olun. Bir dəqiqə, sualım var mənim. Axırıncı sualım var mənim. Buyurun. Zahir, Amin bəy dedi ki, polisdə qıraqlaşdırıb.
Mən bilirəm ki, polisə girmək Hasan döyür. Necə gedirlər polisə girirlər? Rüşvətlə girmək qeyri mümkündür. Nəyə görə xaric olunub? Nəyə görə xaric olunub? Hə, deyin, niyə xaric olunmuşsun? Sizi niyə qovdular orada? Burada gizlətməli də bir şey yoxdur. Mən ailə vəziyyətimlə əlaqədar olaraq, yəni mənim hətta raport yazıb xidmətdən xaric olunmağım üçün müraciət eləyəndə onu da bildirim ki, öz xidmət rəhbərimin və xüsusilə daxil işlər orqanı rəhbərliyi tərəfindən uzun zaman müddətdə mənə təkliflər olundu ki, ailə vəziyyətinə uyğun olaraq lazımdırsa sizi hansısa bir yaxın yerə və yaxud da digər məsələlər indi burada izah eləmirəm. Yəni mən ailə tərkibimdə, himayəmdə 3 yaşlı övladım vardı. Allah sağ olsun. O səbəb, sağ olun, çox sağ olun. Yəni o onların himayəsi tək mənim üzərimdə qalmışdı. Bu səbəbdən mən müraciət elədim və özümü öz uşaqlarımı böyütmək yolunda görəvli bildim. Bu səbəbdən xidmətdən xaric edilmişəm mən. Aydın, ailə deməli vəziyyətinə görə görünür ailəsindən nəsə problem olub uşaqlarını o saxlan. Çox sağ olun. Təşəkkürlər Zamin bəy. Sağ olun. Əsl ata kimi hərəkət eləmişsiniz. Buyurun. Söz sizdə İlham Əliyevi əleyhinə biz hansı ədalətsizliyi eləyirik? Qurban müəllim, İlham cənab prezidentin əleyhinə bu hansı ədalətsizliklə bağlı bu bir çox nümunələr gətirə bilərəm. Yəni çox saylıdır qərəzli olaraq. Bütün günü siz və digər sizin hazırda həmkarınız, həmkar bir yerdə cəmləndiyiniz şəxslərin adi bir, belə deyim, polisdən düşmüşkən söz, adi bir polis nəfərinin, sahə polis nəfərinin bir mənfi bir xarakterinə görə bir səhv addımını da gətirirsiniz dərhal ölkə rəhbərinin ayağına bağlamağa, daxil işlər orqanlarının rəhbərinin ayağına bağlamağa. Bu, yəni bir tərəfli də qərəzli münasibət sərgilənir. Bunu deyə də bilərsiniz, mənfiləri dediyiniz kimi, bugünkü günü Respublikamızın daxilində, mənim də balalarım, övladlarım tərkibində olmaqla çox sağ olun. Yəni, insanların digər ölkələrdən fərqli olaraq rahat yaşamasının, sərbəst hərəkət etməsinin, hər hansısa bir terror qruplaşmalarının qurbanına çevrilməməklərinin, metrolarda, digər nəqliyyat növlərində sərbəst hərəkətlərinin təminatçısı sizin bugün bəyənmədiyiniz, haqqında mənfi fikir bildirdiniz, gecələri yuxusuz qalan polis əməkdaşlarının və dövlət təhlükəsizlik xidməti orqanlarının əməkdaşlarının bilavasitə. Zamin bəy, başa düşdüm. Zamin bəy, siz hesab edirsiniz ki, 9-15 yaşlı qız uşağının vəhşicəsinə, başına yumruqla yumruqluya polis bölməsinə aparmaq, Sumqayıtda dinc adamı, heç bir günahı olmayan adamı döyüb vəhşicəsini öldürmək, dünən birini də öldürdülər, onu biləsiniz. Və yaxud da ananız yaşda bir qadının gözünə qaz sıxıb təhqir eləmək, və yaxud da adamların cibinə narkotik adıb şəhərləyib sürü kimi yüzlərlə, minlərlə həbsini tuturmaq, qaramısı şərəfli işdir belə, əsasın bərpasıdır. Qətiyyən, mən sizə bildirə bilərəm ki, dediyinizə görə, indi bugün fakt təqdim elədiniz, səs yazısı. Bu səs yazısı elə bir səs yazısıdır ki, bunu danmaq mümkün deyil və mən düşünürəm, mən bunları, amma mənim deməm o ki, qurban müəllim, mən öz yaşadığım rayondan sizə bir nümunə getmək istəyirəm, Bərdə rayonu. Bərdə rayonu sakiniyəm, bəli. Bərdə rayonunda 2021-ci ildə narkotik faktı üzrə, yəni dəhşətli dərəcədə narkotik başa alıb getmişdi. Narkotik faktı üzrə 40-50 qram bir ildə narkotik aşkarlanmışdısa, rayona təyin olunan polis rəisi, polis polkovniki cənab Ənvər Həsənov Ənvər Həsənov gəldikdən sonra həmin rayonda, qurban müəllim, sizə elə bir rəqəm deyəcəm, bəlkə də bu... Ənvər Həsənov, Zamin, mən Ənvər Həsənov tanıyırım, Mən yox, şəxsi münasibətim yoxdur mənim, ola bilər siz tanıyarsınız. Yox, mən çox yaxşı tanıyıram. Ənvər Həsənov bir ilə gəldikdən sonra, qurban müəllim, siz müqayisəyə baxın. 40-50 qramı baxın, 30 kiloqramdan artıq və içində 10 kiloqramı onun güclü təsirə malik olan psixotrop maddə var da, bildiyiniz kimi, heroin adında. 30 kiloqramdan artıq narkotik faktı aşkarlanmışdı. Bəs bu polisin əməyi deyil. Bərdə rayonunda bugünkü günü bir tərəf istəyirəm. Bir el arasında bariqa deyilir. Bir bariqa tapa bilmərsiniz. İnsanların, mən şəxsən üzr istəyirəm, övladımı, mən küçəyə qorxurdum buraxmağa həmin dönəmlərdə. O kişi gəldikdən sonra rayon rəhbəri, həmin polisin başına. Mən öz səmiyyətindən, öz and içərək deyirəm ki, rayon ərazisi, Bərdə rayon ərazisi. Bir nəfər narkotik satan şəxs tapa bilmərsiniz.
Bəs bu deyil polis, bu da polisin əməyidir. Bunu da qiymətləndirmək lazımdır. Siz demək istəyirsiniz ki, deməli Vilayət Eyvazov Ənvərdən pis işləyir, düzdürmü? Qətiyyən. Haqlısınız. Mən də sizdən razıyam ki, bəli, Azərbaycanda narkotiki satan əslində baxsa Vilayət Eyvazovdur. İndi sağ olsun ki, Bərdədə olmasa Ənvər müəllim onun qabağını kəsib. Ənvər müəllim ora təyin edən də o şəxsdir. Ənvərə də mən təşəkkür edirəm. Yox, əgər Ənvər bir Bərdədə kəsə bilirsə, bu deməkdir ki, Zamin bəy, sən polisdən ağa, sən yoxuşunəsən, dediyindən nə çıxdığını özün gözə bilirsən. Əgər bir rayonda bunu eləmək mümkündürsə, başqa rayonlarda bu olmursa, o deməkdir ki, Dağışda nazirin özü bunu istəmir. Nə bilirsiniz, başqa rayonlarda olmur? Mən dedim, axı, öz rayonumdan nümunə gətirirəm. Nə bilirsiniz, başqa rayonlardan olmur? Gözəl insan, Azərbaycanın narkotik məhfəliyi, bey, məktəblərə gedib çıxar ki, sən bu cinayətkarları müdafiə eləməklə öz barların gələcəyin təhlükətdirsə, bunun fərqindəsən yoxsa yox? Deyir, mən cinayətkarın tərəfi saxlanırım. Mən cinayətkarla qarşı mübarizə edən, mübarizə aparan həmin daxilişlər orqanlarının rəhbərinin və haqqında danışdığım polis rəisinin nümunəvi addımlarını dilə gətirirəm mən. Əbi, oldu. İndi qulaq asın. Şanınız xeyir, Qurban müəllim. Mən sizin podpişikinizə, ancaq işimlə əlaqədar olaraq mən günü sizin canlı yayıma baxa bilmirəm. Gecə boşu oluram, gecə ancaq izləyə bilirəm. O, hər kəs deyir ki, Azərbaycan polisi qürurudur, belədir. Mən üzümü tutub onlara demək istəyirəm ki, nə alçaqlıq desən Azərbaycan polisindədir. Mənim qardaşımın 3 uşağını yetim qoyub, anasız qoyub, bu dəqiqə 3 uşaq mənim himayəmdə qalıb. O ailəni şəxsən Azərbaycanda, Gəncə şəhərində, Xanlar rayonunda cinayət axtarışda adı yazılır. Dostlar, diqqətlə qulaq asın. Görün, bu polisin dərisi soyulmalıdır yoxsa yox. Görün, bu binamız gədə bir ailənin başında müsibət açıb. Göl-göldə adı əflatundur. Bu qadın bacımız dünə mənə zəng elədi ki, polisin törətdiyi cinayətlər bir-birindən iyrənc, bir-birindən murdar, bir-birindən şərəfsizcəsinə. Təbii ki, indi Fazil bəy yaşadığı rayonda ola bilsin, müsbət nəsə görür. Bizi isə ümumi polisin işinə qiymət veririk. Baxın, görün nə baş verir. Yadımdan çıxıb, o polis o ailəni məhv elədi. Allah onun ömrünü kəssin. Bugünkü günü də o uşaqlar gətirmişəm, mən Rusiyadadır, yanımdadır. Məktəbə də qoya bilmirəm, uşaqlar dil bilmir. Heç məktəbə də götürmürlər. O uşaqlar bugünkü günü şikast qalıblar. Qız yarımçıq qaldı, orta məktəbi oxuya bilmədi, uşaqlar da heç məktəbə götürmürlər. Yəni, o uşaqlar qaldı bibi himayəsində. O ailəni bir Azərbaycan polisi məhv elədi. Mən yəni demək istəyirəm ki, kimsə Azərbaycan polisini müdafiə eləyirsə, çox naxaq eləyir. Nə şərəfsiz iş desəniz, Azərbaycan polisindən gözləyin. Şəxsən mən bir Azərbaycan qadını kimi mən Azərbaycan polisinə heç güvənmirəm. Allah onların, onun balaları da, mənim qardaşımın balası kimi ortalıqda qalsın. Heç nə demirəm, bu gecənin sahibindən istəmişəm. O uşaqlar bibi himayəsində qalıb, onun balaları da heç bibi himayəsində də qalmasın. Allah eləsin. Onlar, o polis bir ailəni məhv elədi. Atam onun dərdinə gəldi, rəhmətə getdi. Ailəni elə bir bomba saldı, dağıtdı. Bu qədər. Sağ olun, sağlıqla qalın. Deməli, Qurban müəllim, hadisə belə olubdur. Mənim qardaşım burada Rusiyada biz qardaş bacı eyni yerdə işləyirdik. Onun 3 uşağı, bir də atam, anam Xanlarda Göygöl rayonunda düz polis şöbə ilə üzbə-üzdə qonşudur. Polis şöbəsi bizlə qonşudur. Qapımız elə açılanda düz şöbəyə baxır. Hə, qardaşım ailəsini qoydu, gəldi. Bizim evdə də təmir işi gedirdi. Təmir işi yarımçıq qoydu, qardaşım gəldi. Müəyyən işlər var idi ki, onu ustalar gəlib təmir elətdirməli idi. Bizim gəlin də biraz, qoy belə deyim də, biraz ali savadsız, beysavad ailənin uşağı olduğuna görə biraz da atası invalid idi, anası invalid idi. Yəni, qızda da biraz müəyyən qüsurlar var idi. Yoldan çıxar. Hə. Deməli, bu qız ev telefonundan, mobil telefonuna yığıb, ustuya yığıb, evimizdə işləyən ustuya. Deməli, ustanı, bizə də atam zəng vurdu ki, bəs deməsəm, ev telefonumuz bağlanıb, 80 manat borç yığılıb. Biz də atama... Deməli, mən söhbətin məğzini qısa deyim, dostlar. Evdə təmir gedir,
gəlin bilmir, götürür ev telefonundan, ustaya zəng edir cib telefonuna. Çünki hansısa problemlə bağlı, təmir yarımsız qalıb, haradasa nəsə olubdur. Gəlin savadsızlığından bilməyib ki, bu çox pul yazacaqdır. Danışıb, telefonu da bağlanıb, neyinib, düşüblə məhkəməyə, görün, sonra nə baş verib. Başa saldıq ki, get o telefonu, ver, ərzə yazdır, yoxlat görək kimlə danışılıbdır. Axı, bizim evdən heç kəsə danışılmır. Evdən yığlası heç kəsimiz yoxdur, priqabor. Ona görə də atam getdi, ərzə yazdı, nömrə çıxdı, onu da verdi polis idarəsinə şikayətə. Sən demə, bizim evdən bu polisin, ustanın telefonuna yığılıbdır. Təzdən o cinayət axtarışda, atam getdi yazılı sürətdə ərzə yazanda, atamdan ayrılıqda izahat alıb. Sonra gəlinə deyibdi ki, papama deyibdi ki, rəhmətliyə, sən çıx, qoy mən təhlikdə, izahatımı təhlikdə almalıyam. Buradaca gəlinə şantaj eləyibdi ki, bu adamın nömrəsi çıxıbdı, sən yığıbsan. Gəlin də boynunu alıbdı. Təzdən oradan, ustadan yalan olar. Biz eşitdiyimizə görə kimi dedi 3000 manat, kimi dedi ki 1500 manat rüşvət alıb həmin ustadan ki, xalxın ailəsini dağıdırsan, tutulacaqsan, belə-helə usta adı pisə çıxmasın deyən o rüşvəti gətdi, bax, bu əhlatın adı polisə verdi. Təzdən polis o ustanı buraxdı, bizim şikayət əsasında gəlinimizi başladı şantaj eləməyə. Bunların hamısını bizim öz gəlinimiz öz dilindən deyib, şahidləri var, onun zapisləri var idi. Prosto qardaşım çox əsəbi oldu. Hamı bilir, Xanlar rayonunda çox adam tanıyır, mən yalan danışmıram. Təzdən bizim gəlini şantaj elədi. O gəlinin ailəsini dağıtdı. Deyirəm də, gəlin savadı yox idi, oxumamışdı, beysavad idi. Biraz da bunu qorxuzuvdur ki, yoldaşını biləcək, qaynatan biləcək. Azərbaycanda minlərlə belə qadın var ki, polis tərəfindən məhv edib, tali edib, darmadağın dağıdılıbdır. Biləcək, səni boşayacaqlar. Belə, bu gəlindən istifadə elədi. Həm maddi, həm mənəvi. Daha mən deyərdim ki, evdən onun gündəlik şöbədə yeməyi, bizim evdən konfet, pendir, yağ, nə bilim, pul, da evdən pişən yeməkləri simindəyəm deyib, hə, aynanın qabağına qoy, mən götürəcəm. Dacı belə idi, da bizim aynanı açırsan, küçədən o rahat qoy, götürsün. O vəziyyətdə şantaj eləyib, bizim gəlindən istifadə elədi. Sonra biz bunu bildik, ailə dağıldı, qardaşım yoldaşını boşadı, 3 uşaq yetim qaldı, qızı da az yaşlı idi, 13 yaşı var idi, ta biz qorxumuzdan. Atam rəhmətə gedəndən sonra uşağı da götürdük, gəldik ki, yetkin yaşına çatandan sonra uşağa da mərdim azarçılıq eləyər. Bax, bu qədər. Yəni, o adamın adı budur, ancaq familiyasını yalan olar desəm. İndi anam deyir ki, xanlarda çox adamın, o adam şantaj eləyib, suyu istifadə eləyib, ailələr dağıdıb. Da, bax, belə. İndi burada da heç uşaqları məktəbə də götürmürlər. 2 dənə uşaq 2 ildir qalıb şikastdır. İşlisiniz, 2 Azərbaycan vətəndaşı Rusiyada bədbax vəziyyətdədir, dövləti vəzə deyil. Asiyanın düzündə nə məktəbə gedirlər, nə məktəb götürür. Anam yazıq qoca adam, mən də gecə işləyirəm, gəlirəm. Mənim uşaqlarla məşğul olmağa vaxtım yoxdur. Qardaşım da həmçinin. Bax, belə bir ailəni məhv elədi polis. Hə, indi mamam deyir ki, birdən evimizə nəsə yandırdırarlar, nəsə tullayarlar, ayna çöl tərəfdən, küçə tərəfdən açıq olur. Hə, nəysə qurban müəllim, mənim vicdanım götürmədi, bu uşaqlar belə yetim qalmağına, anasız qalmaqlarına, mən əziyyət çəkirəm, qardaşım əziyyət çəkir, anam əziyyət çəkir, hər nə də olsa qüsuruydu, uşaqlarının anasıydı, evdə idi. Hə, nəysə, bizim gəlinim deyim ki, pozqunuydu, yox, pozqun döydü. Prosto o qədər gəlinə psixoloji qorxu gəlibdi ki, bu. Bu nə deyib, gəlin onunla razılaşıb. Çünki telefondan nömrə çıxdığına görə, bax, o dərdə də mənim atam dözmədi. Atam insult keçirdi, ondan sonra da rəhmətə getdi. Üstünüzə, canınıza sağlıq. İndi bu polisi tərifləyənlərə mən də demək istəyirəm ki, mənim səsimi də
ata bilərsiniz ki, o polisi kim tərifləyirsə, deməli o polisin narkotikini satanlardır. Polislə əlbir olub dinc əhalini şərriyənlərdir. Polisə satqınlıq eləyənlərdir. Polisin adamlarıdır. Heç kəs, istər Gəncə, istər Xanlar rayonu olsun, polisdən razılığı eləyən eşitməmişəm, görməmişəm. Ancaq polis öz başınalığı, polis yıxan evlər, polis döyən insanlar, polis şəriyən insanlar ancaq günüz axşama kimi rayonla əlaqə saxlayıb eşidən danışanda ancaq onu deyirlər. Filan kəs tutuldu, filan kəs döyüldü, filan kəs şərrəndi. Bax belə. Hazırda 146.052 nəfər dostlar Azərbaycan polisinin elədiyi namussuz hərəkəti işidir, dinləyir. Adam öldürmək, az yaşlı uşağın başına yumruq vura-vura, onu təhqir eləmək, biədəb söhüş sürmək. Plus, buyurun, bir ailəni dağıdırlar. Bizim efir vaxtımız başa çatdı. Mən inanıram ki, Zamin bəy də özünə və ailəsinə, anasına, bacısına, qohumlarına belə bir münasibət rəva görməz. Bu nə insan deyil. Çox təəssüf ki, bizim efir vaxtımız bitdi. Biz söhbətimizi sonra davam edərik. Zamin bəy, təşəkkürlər, çox sağ olun, var olun, minnətdaram sizə. Əsəl vətənlər, xahiş edirəm bu rəqəmi yadda saxlayın bizim, deməli, abunəçilərin sayını. 106.052 nəfər bizi hal-hazırda izləyir. 34 ilə başlamışdı, düzdürmü? İndi oldu 52, yəni 18 nəfər abunə oldu bizə. Amma efir tərk eləməyin, xahiş edirəm qanlı efirdə. İnşallah sabah saat 20.00-da görüşmə ümidi ilə sağlıq.